İkinci Qarabağ müharibəsindən təxminən 2 il keçir. Amma görün bu 2 il ərzində nə qədər böyük dəyişiklər baş verdi. Mən hələ orada apardığımız bərpa, yenidən qurma işlərini kənara qoyuram. Bunlar hamısı göz qabağındadır. Şurada nə qədər dəyişiklər baş verir. Nəyə görə? Düzgün siyasətimizə görə. Çünki müharibə başa çatandan sonra dərhal mən demişəm ki, bizə sülh lazımdır. Biz Ermənistanla sülh danışıqlara başlamalıyıq. Hələ ki, müsbət cavab almamışıq. Amma ümid edirəm ki, alacaq. Delimitasiya komissiyası yaradılmalıdır. Ona da etiraz edirdilər, nəticədə razılaşdılar. Zəngəzur dəhlizi lazımdır. Ona da etiraz edirdilər, indi yaxın həftələrdə Zəngəzur dəhlizinin marşrutunu biz onlardan gözləyirik. Və Qarabağda yaşayan ermənilər, onlar da gördülər ki, Azərbaycandan onlara ancaq xeyir gələ bilər. Ona görə mən gələcəyə nikbinliklə baxıram. Biz bir də demək istəyirəm, həmişə istədiyimizə nail oluruq. İstədiyimiz də odur ki, bölgədə sülh olsun, əminamanlıq olsun, müharibə olmasın. Azərbaycan uğurla inkişaf etsin. Xalqımız yaxşı firavan yaşasın.